Nə istəyirsən, Kamran? Həyətdə. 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 No, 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 no. Sən pişik çağır, həyətə gedəcək. Kamran, eləmə, yemə oranı. Patəzi, pişik. Pişik. Patəzi, pişik. Pişik gəldi. Hanı? Pişik. Dəli pişik. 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 Bəkdə. No, no, no. Həttə. Həttə. Həyətə getmək istəyirsən, Tomuş? Pişik. Pişik. Pişik yanına getmək istəyirsən. Yaxşı, onu aparacaqsan pişik yanına. Ağzını vurma ora. Ağzını vurma ora. Kamran, mamaya bax, Kamran. Mamaya bay bay elə. Mamaya bay bay elə, Tomuş. Mamaya bay bay elə. Bay bay. Nana.